Və biz yenidən qayıtdıq studiyaya. Bugün ayın 1-idir, fevralın 1-idir. Ümum təhsil məktəbləri artıq açılır. Təklif eləyirəm ki, əlinizdəki televizorun pultunu kənara qoyun. Çünki həm sizi, həm bizi maraqlandıran sualları, məktəblə bağlı sualları biz indi Bakı Şəhər üzrə Təhsil İdarəsinin İctimaiyyətlə Əlaqələr Müdiri hörmətli Bəşarət Məmmədova verəcəyik. Bəşarət müəllim, xoş gəlmisiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun. Fevralın 1-dən, yəni bugündən ümum təhsil məktəbləri açılır. Bəli. Hazırlıq necə gedirdi? Necə baş verəcək bu təhsil proqramı? Uşaqlar necə gedəcəklər məktəbə? Zəhmət olmasa. Çox sağ olun. Mən təşəkkür edirəm. Dəyərli tamaşaçılarımızı da salamlayıram. Və sizin də qeyd etdiyiniz kimi hamının çoxdan gözlədiyi artıq bu xəbər alındı. Azərbaycan Respublikası Nazirlər Kabinetinin müvafiq qərarına uyğun olaraq artıq ümumi təhsil məktəblərində ənənəvi təhsilin qismən bərpası ilə bağlı qərar verildi. Bu deməkdir ki, artıq 1 fevral tarixindən ümumi təhsil müəssisələrinin ibtidai sinifləri üzrə, eyni zamanda məktəb hazırlıq qrupları üzrə, yəni 5 yaşlıların cəlb olunduğu məktəb hazırlıq qrupları üzrə ənənəvi təhsil qismən bərpa olundu. Və ümumilikdə ənənəvi təhsilin bərpa olunması təbii ki, bu dövr üçün olduqca hər birimizdən məsuliyyətli olmağı tələb edir. Xüsusilə bununla bağlı ciddi hazırlıq işləri görülüb və bu hazırlıq işləri çərçivəsində ümumi təhsil məktəbləri öncədən peşəkar qurumlar tərəfindən dezinfeksiya edilib və bütün ümumi təhsil məktəblərinə müəllimlər və texniki işçilər üçün üst sipərləri, müvafiq qoruyucu vasitələr, dezinfeksiya edici vasitələr, sanitar qovuşaqlar üçün maye, sabunlar və digər müvafiq vasitələr verilmişdi və bütün bunlar məktəblərdə ənənəvi tədrisin daha təhlükəsiz, müvafiq qaydalara uyğun təşkili ilə bağlı Təhsil Nazirliyi tərəfindən qarşıya qoyulmuş vəzifələrin tam və dürüst şəkildə yerinə yetirilməsinə imkan verəcəyini deyə bilərik. Bəs bu dərslərin distant və ya əyani olmasına, ənənəvi şəkildə olmasına valideyn seçimi edə bilərmi? Təbii, bu 2020-21-ci tədris ilin əvvəlində də ənənəvi tədris başlayanda valideynlərə bu seçim azadlığı verilmişdi və bu dəfə də valideynlərə həmin seçim azadlığı verilib. Valideynlər hər hansı bir valideyn əgər istəyərsə ki, onun uşağı məktəbə gəlməsin, yəni o təmaslarda istəmirsə, ürəyincə deyilsə, o müvafiq iltisam formasını imzalayır və buna uyğun olaraq həmin valideynin övladının evdə olaraq müvafiq elektron resurslardan istifadə edəcəyinə və eyni zamanda Təhsil Nazirliyi tərəfindən müvafiq televiziyalarda yayılan teledərslərin izlənməsinə təminat vermiş olur. Bu, onun üçün lazımdır ki, həmin uşaq tədris proqramından kənarda qalmasın, qarşıda olan illik qiymətləndirmədə və digər qiymətləndirmələrdə həmin uşaq tədris proqramını mənimsəmiş olsun. Şərif müəllim, bəs bunun effektivliyi nə qədərdir? Teledərslər, onlayn? Təbii, bu müzakirə olunan bir məsələdir. Bugün deyək ki, distant təhsil formasının seçilməsi də, eyni zamanda teledərslər də bunlar zərurətdən seçilmiş bir üsullar və vasitələr idi və deyək ki, ən yaxşıları idi. Və qısa zamanda buna hazırlıq işlərinin görülməsi və təqdim olunması və bütün dünyada mən qeyd edim ki, bu olan bir təcrübədir. Yəni, ən inkişaf eləmiş ölkələrdə belə bu pandemiya dövründə eyni vasitələrdən istifadə olundu və təbii ki, ənənəvi tədrisi, məktəbdə canlı ünsiyyəti və canlı ünsiyyət vasitəsi ilə tədris proqramının mənimsənilməsini heç nə əvəz edə bilməz. Amma teledərslər də yenə deyək ki, uşaqların eyni zamanda özü öyrənmə bacarıqlarını aşıladı. Bugün dünyada təhsilin qarşısında duran əsas vəzifələrdən biri də hər bir fərdə, hər bir şagirdə özü öyrənmə vərdişlərinin və bacarıqlarının aşılanmasıdır. Pandemiya dövründə müsbət cəhətlərdən biri kimi biz qeyd edə bilərik ki, uşaq məktəblilərdə özü öyrənmə vərdişləri daha da inkişaf etdi. Bəs ilin sonunda qiymətləndirmədə nəzərə alınacaq ki, bu uşaqlar teledərslər vasitəsilə oxudular, məktəbə həftədə 3 dəfə getdilər, gəldilər. Yəni, o yumuşaq yanaşma olacaq, yoxsa ki, elə tələblər keçən ilki, o birisi ilki kimi olacaq, biləydin, öyrənəydin? Təbii, ümumiyyətlə, biliklərin qiymətləndirilməsi məsələsində hər zaman tədris olunan proqram çərçivəsində biliklər qiymətləndirilir. Yəni, burada heç bir halda hər hansı bir şagirdə ona tədris olunmayan fənə görə onun biliyi qiymətləndirilmir. Və bu baxımdan sizin qeyd etdiyiniz kimi təhsil ümumiyyətlə humanist yanaşmalara aşılayan bir sistemdir. Yəni, təhsildə qiymətləndirmə də bütün tədris proqramı, istər ənənəvi tədris, istərsə də distant təhsil forması, tədris ilk növbədə
humanizmi aşılayan bir sistem olduğu için ve bütün bunlar kıymetlendirmeler tabii ki nəzərə alınır. Bəs şagirdler necə buraxılacaq? Deyək ki, gətirdim uşağı məktəbə, valideyn içəri buraxılacaq mı, şagirdi müəyyən bir yoxlamadan keçib buraxacaqlar mı? Necə olacaq bu sistem? Bunlar öncədən müvafiq qaydada təsdiq olunmuş qaydalarda tam dəqiqliklə əksini tapıb və bu qaydalara əməl olunması məktəb rəhbərlərinin üzərinə düşən ən ümumdə vəzifədir. Ve qayda neden ibarətdir? Çok sadedir. Məktəblərin həyətində, hətta valideynlərə tövsiyə olunur ki, məktəblərin həyətinə daxil olmasınlar. Əgər olublarsa və yaxud da uşaqların müəyyən deyək ki, bir hissəsi məktəbə girişdə, çünki onların hərarəti ölçülür, məktəbə girişdə müvafiq edilir. Məktəb binasının? Bəli, binaya da. Həyətinə girişdə ölçülməlidir. Binaya. Uşaq, şagirdlər üçün. Tövsiyə olunmur. Valideynlərə tövsiyə olunmur. Tövsiyə olunmur. Yəni məcburi deyil, tövsiyə olunmur. Bəli, tövsiyə olunmur və bir çox məktəblərdə də belə deyək, valideynlərlə məktəb əslində bir belə ailə, bir ünsiyyətdə, daim ünsiyyətdə, sıx ünsiyyətdə olan insanlardır. Bunlar valideynlərə həmişə tövsiyə edirlər ki, yəni uşaqların giriş çıxışına maneə törətməmək üçün məktəblərin ətrafında istər maşınlarla, istərsə də fərdi qaydada sıxlıq yaratmasınlar. Məktəblərin həyatında müvafiq işarələnmələr var. Əgər valideynlər də hətta daxil olubsa, orada gözləmələri ki, ara məsafəsi qorunsun. Uşaqlar daxil olarkən ilk növbədə onların hərarəti ölçülür. Bundan sonra müvafiq dezinfeksiya işə həyata keçirilir və uşaqlar sinifə ötürülür. Və bütün bu qaydaların əməl olunmasına eyni zamanda təhsil idarəetmə qurumları tərəfindən, istər təhsil naziri, istərsə də Bakı şəhər təhsil idarəsi tərəfindən monitorinqlər aparılır, daim nəzarət olunur və bütün bu tədbirlərdə məktəblərdə tam qaydada icra olunması, yəni daimi nəzarət altındadır. Uşaqlar çıxmayacaqlar ki. Biz ümumiyyətlə hər il payız-qış mövsümündə məktəblərin payız-qış mövsümünün hazırlığı ilə bağlı monitorinqlər və hazırlıq işləri görülür. Və bu hər bir ildə, deyək ki, qısa müddətdə, yəni noyabrın 15 ərəfəsində aparılsa da, bu il məktəblərin qapanması ilə bağlı buna kifayət qədər vaxt olmuşdur. Və ona görə biz daha belə niçbin şəkildə deyə bilərik ki, istiliklə bağlı vəziyyət tam nəzarətdədir və bütün qarşıya çıxan problemlər aradan qaldırılıb, ona görə uşaqların üşüyəcəyinə heç bir əsas yoxdur. Mən xatırladım ki, biz indi hal-hazırda Bakı məktəblərindən danışırıq. Çünki Bakı şəhər üzrə təhsil idarəsinin ictimaiyyətlə əlaqələr sektorunun müdiri Bəşarət Məmmədov məhz Bakıya cavabdehlik. Demək ki, rayondakilər üşüyəcək. Ola bilsin, bilmirəm. Bu məsələdə yəni qaydalar ümumiyyətlə, yəni Bakı şəhər təhsil idarəsində və digər şəhər və rayonların təhsil idarələrində təbii ki, eyni qaydalar əsasında fəaliyyət göstərirlər və Təhsil Nazirliyi tərəfindən həyata keçirilən bütün qaydalar, bütün istər bölgə məktəblərini, istərsə də Bakı məktəblərini əhatə edir. Bu baxımdan biz bölgə məktəblərində də eyni ilə o müsbət tendensiyadan və yaradılmış əlverişli tədris şəraitindən danışa bilərik. Birinci, dördüncü sinif şagirdləri bugündən məktəbə gedirlər. Bəli. Həftədə 3 dəfə. Bəli. Hansı günlər məktəb özü müəyyən edir? Bildiyimiz kimi bu tədrisin artıq təşkili əvvəlki dövrdə də indi də birbaşa məktəb rəhbərliyinin səlahiyyətində olan məsələdir. Amma Bakı şəhəri, Sumqayıt, Bakı Sumqayıt şəhərləri eyni zamanda Abşeron rayonunda həftədə 3 dəfə, digər şəhər və rayonlarda isə məktəblərin sıxlığı, məktəblərdə şagird sıxlığından asılı olaraq 4-5 dəfə tədrisin təşkili nəzərdə tutulur və bütün bu məsələlər məktəb və onu da qeyd edək ki, siniflər 20 nəfərdən artıq şagird olduğu halda 2 yarım qrupa bölünür. Aha, o sualım var. Bəli, 2 yarım qrupa bölünür və bu çox ümumi məsələdir və şagirdlər partalarda tək-tək oturur. Və eyni zamanda biz burada qeyd etməliyik ki, ibtidai sinif şagirdləri üçün tibbi maskaların istifadəsi məcburi deyil, bu tövsiyə xarakterlidir. Onunla da bağlı bir məlumat indi deyəcəm sizin sözünüzü qutarandan sonra, danışandan sonra. Bəs birdən müəllim yoluxdu? Bu halların hamısı qeyd etdiyimiz qaydalarda nəzərə alınıb. Bütün məktəblərdə bir otaq, karantin otağı kimi müəyyənləşdirilib, orada müvafiq avadanlıqlar yerləşdirilib. Hər hansı bir müəllim və yaxud da məktəbin hər hansı bir texnikçisində yoluxmalı baş verərsə, anında həmin otağa yerləşdirilir, müvafiq tibb müəssisəsinə məlumat verilir. Və yoxlandıqdan sonra həmin şəxs tibb müəssisəsinə yerləşdirilir və yaxud da uyğundursa evə göndərilir. Və yaxud da yoluxma olduğu halda müəyyən olunubsa ki, həmin şəxsdə yoluxma var, onun bütün kontakt olduğu şəxslər
müvafiq qaydada müayinələrdən keçirilir və bundan sonra məktəblərdə əgər deyək ki, bir məktəbdə yoluxma halı çox olarsa və müvafiq qurumlar tərəfindən qərar verilərsə ki, məktəbin qapadılmasına ehtiyac var və bununla bağlı da zəruri tədbirlər görülərək ilk növbədə, məsələn, müəllim yoluxubsa, onun dərs tədris apardığı şagirdlər, onların ailələrlə bağlı o tibb müəssisələr tərəfindən nəzarət tədbirlər həyata keçirilir ki, yoluxma maksimum genişlənməsin. Təbii, məktəblərin məktəblərdə. Bizə hal-hazırda bir məlumat daxil olur. Bəli, dünəndən etibarən artıq WhatsApp-da səsli mesaj gəzir ki, uşaqlar tez yoluxacaqlar, yeni ştam gəlir, virusun mutasiyasıdır, xəstəxanalarda artıq uşaqlar üçün çarpaylar hazırlanır. Ümumdünya təhsil, Ümumdünya Səhiyyə Təşkilatı artıq deyib ki, belə bir ştam yoxdur, virus yoxdur və Bakıda, Azərbaycanda gəzən bu səsli mesaj şayədir. Qorxmayın. Və adətən bunlara artıq məlumat verilib bu barədə. Kim yayıb bu şayəni? O, inanmayın, şayələrə inanmayın. Bunu fake xəbər deyirlər, fake news. Yer gəlmişə, mən sizə bu məsələni də qabartdığınız üçün təşəkkür edirəm. Bugün sosial şəbəkələr elə bir səviyyədədir ki, onların operativliyi və əlçatanlığı hamı üçün bu mümkündür. Və bəzən bu cür qeyd etdiyimiz fake xəbərlərin yayılması çaşdırıcılıq, çaşqınlıq yarada bilir. Və ona görə bütün məktəblərdə tədrisin istər təşkili ilə bağlı, istər müvafiq qaydaların tətbiqi ilə bağlı müvafiq hər bannerlər və proşurlar paylanılır. Eyni zamanda göz görən bütün hissələrdə, məktəblərdə bunların asılması təmin olunur. Ki, heç bir o rəsmən təsdiq olunmuş qaydalardan əlavə yayılan xəbərlərə valideynlərin də inanmanmasını biz də tövsiyə edirik. Şəhərim, siz dediniz ki, tələbələrin, şagirdlərin maska taxması zəruri olmayacaq. Bu ancaq ibtidai sinif şagirdlərinə aiddir, yoxsa istənilən sinifdə ola bilərmi? Bu, deməli, bu gün üçün biz ibtidai siniflər üzrə tədrisin ənənəvi qaydada bərpasından danışırıq. Bildiyimiz kimi 5-9-cu siniflərin də tədrisin ənənəvi qayda bərpası ilə bağlı qarşıdakı 2 həftə ərzində qərar verilməsi gözlənilir. Bu da təbii ki, bugünkü vəziyyətdən asıldı. Yəni biz bugün cəmiyyət olaraq təbii ki, koronavirus infeksiyasının yayılmasına qarşı necə bircə və vahid mübarizə apardıqsa, bundan sonra məktəblərdə də istər məktəblilər, istərsə də valideynlər və təhsil işçiləri hər birimiz vahid halda buna qarşı mübarizə aparmalıyıq ki, biz bəllidir ki, qaydalara nə dərəcədə ciddi əməl edəcəksə, bunun yayılmasından danışmayacaq və istər 5-9-un siniflərlə bağlı ənənəvi tədris bərpa olunarsa da, onunla bağlı da müvafiq qayda və tövsiyələr açıqlanacaq. Yəqin ki, bu havalandırma məsələsində diqqət yetirəcəklər. Çünki hava, mütləq otağın havasını tez-tez dəyişmək lazımdır və uşaqların idman dərslərinə də mütləq marağını artırmaq lazımdır. Çünki fiziki aktivlik immun sistemini gücləndirir. Həm də havalandırmada o qapalı məkanda nəzərə alsaq ki, havalar soyuqdur, hər yer bağlı olur. Mütləq tez-tez havalandırmaq məqsədə uyğun hesab olur. Bir məsələni deyim, pandemiyadan əvvəl də mən buna dəstək olmaq istəyirəm. Çünki pandemiyadan əvvəllərdə də mən məsəl üçün 149 sal orta məktəbdə oxumuşam və 149 sal orta məktəbdə otaqların hamısında daimi isti olsa da, soyuq olsa da fərqi yoxdur. Daimi havalandırma var. Çünki orada bilirsiniz ki, biz də hamımız çox gözəl bilir ki, biz az yaşlılar, yəni yetkinlik yaşına çatmayan insanların xəstəliyə yoluxmağa, istənilən xəstəliklərə yoluxmağa daha çox risklidirlər ki, nəinki yaşlı insanlar. Ona görə mütləq çox vacib məsələdir. Bəli, havalandırma ilə bağlı bütün o qaydalarda, bunlar da nəzərə alınıb, hər bir tənəffüsdə siniflərin, sinif otaqlarının mütləq havalandırılması lazımdır. Növbələr arası isə bütün məktəbin müvafiq qaydada dezinfeksiya edilməsi, bütün toxunulan səthlərin dezinfeksiyacı maddələrlə silinməsi qaydaların tələblərində nəzərdə tutulur. Məktəblərin bu kantinləri işləyəcəkmi, yeməkxanaları, yoxsa uşaqlar özləri ilə yemək aparsınlar? Xeyr, hələlik məktəb yeməkxanalarının işləməsi nəzərdə tutulmur. Bu da bəlli olduğu kimi daha o yaxın təmaslar və risklərdən qorunmaq məqsədi daşıyır. Ona görə bu məsələdə daha çox şagirdlərin əgər ehtiyac duyurlarsa, özləri evdən daha etibarlı qidalar gətirərək, yüngül qidalanması tövsiyə edilir. Universitet, institutlar necə? Bununla bağlı da təbii ki, Bakı Şəhər Təhsil İdarəsinin əhatə dairəsinə aid olmasa da, bununla bağlı da Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən keçirilmiş brifinqdə məlumat verildiyi kimi, qarşıdakı müddətdə məlumat veriləcək və müvafiq qaydalar əgər icazə verərsə,
ali məktəblərin də açılması məsələsi gündəmə gələcək. Ümumiyyətlə, bu sahədə son dövrlərdə və bütün pandemiya dövründə istər təhsil nazirliyi tərəfindən, istərsə də təhsil idarə etmə, digər təhsil idarə etmə qurumları tərəfindən çoxsaylı maarifləndirmə tədbirlərinin aparılması bugün artıq cəmiyyətdə o sual doğuran bütün məsələlərin maksimum dərəcədə cavablandırılmasına xidmət edir. Və bu günlərdə ilə Azərbaycan Respublikasının Təhsil Nazirliyində bir daha sosial şəbəkə vasitəsilə birbaşa sualların cavablandırılmasını həyata keçirməsi də buna xidmət edirdi. Və bugün sizin də öncə qeyd etdiyiniz kimi o cür fake xəbərlərin və şayiələrin yayılmasının qarşısının alınmasına xidmət edir. Əşərif bəy, bir sual verim. Bax, təhsil nazirinin nümayəndəsi kimi, təhsil deyək ki, bir sahəsinə adət olan adam kimi, bir fərdi şəxs kimi də fikrinizi öyrənmək istəyirəm. Müsahibəmizin öncəsində söylədiniz ki, həm onlayn da seçim var deyək ki, valideynin, həm məktəbə getmə. Siz ümumiyyətlə bu qurum olaraq nə tövsiyə edirsiniz? Onlayna mı keçsinlər birbaşa, yoxsa davam eləsinlər məktəbə gedib gəlməyə? Biz öncədə də doğru məqama toxunursunuz. Qeyd etdiyimiz kimi, ənənəvi təhsili bugün əvəz edəcək, o həmin səviyyədə təhsil imkanı hələ tanınmayıb. Amma distant təhsilin təmin olunması Azərbaycanda qeyd etdik ki, zərurətdən yaranmış bir seçim idi. Qəfil yaranan bir məsələ. Bəli, qəfil yaranmış və bir seçim idi. Və bugün biz maksimum dərəcədə yaradılmış imkandan valideynlərə də tövsiyə bundan ibarət ki, övladlarını maksimum dərəcədə məktəbdən yayındırmasınlar. Və tədris ilin əvvəlində də ənənəvi tədrisin bərpası zamanı biz təcrübədən müşahidə elədik ki, böyük əksəriyyət məktəbə övladının gəlməsinin tərəfdarıdır və məktəbə övladını göndərdi. Ancaq eyni zamanda valideynlərin də istəklərə nəzərə alınaraq, onlara da qeyd etdiyimiz kimi seçim azadlığı verildi. Təşəkkür edirəm, çox gözəl sual cavab verildi. Vaxtımız varsa bir sualım da olacaq. Müəllimlərin yaş məsələsi, yəni yaşlı müəllimlər tədrisdən uzaqlaşdırılırmı, yoxsa peyvənd olunub, davam olunacaqmı? Burada hər hansı bir prioritet məsələlər varmı? Bu məsələlərlə bağlı ümumilikdə qayda bundan ibarət ki, 65 yaşdan aşağı hazırda tədrislə məşğul olan müəllimlər məktəblərə cəlb olunur. Peyvəndlənmə məsələsinə gəldikdə isə bununla bağlı müvafiq təşəbbüslər var və bu haqda da məlumatlar verilib. Artıq səhiyyə qurumları tərəfindən ölkədə aparılan peyvəndlənmə çərçivəsində müəllimlərin və təhsil işçilərinin də peyvəndlənməsi yəqin ki, nəzərdə tutulacaq və həmin ixtisaslaşmış qurumlar tərəfindən verilən qərarlara təbii ki, əməl olunacaq. Səbriniz üçün təşəkkür edirik ki, belə səbrlə bütün suallarımızı cavablandırdınız. Mən xatırlatmaq istəyirəm ki, qonağımız Bakı Şəhər üzrə Təhsil İdarəsinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdürü Bəşarət Məmmədov idi. Təşəkkür edirəm. Çox sağ olun ki, gəldiniz. Biz qısa fasilə ayrılırıq. Daha sonra digər qonağımız olacaq, ifa eləyəcək, mahnı oxuyacaq, Namiq Məna olacaq burada.